98 sayılı Şəmkir Şəhər Dairə Seçki Komissiyasında da qarşıdan gələn prezident seçkiləriyle əlaqədar olarak seminarlar keçirilir. Seçkilərə hazırlıq ve məntəqələrin prosesi hazırlığının müzakirə edildiği toplantıda dairə üzrə ilkin olarak 34.336 seçicinin siyahıya alındığı ve 33 məntəqədə prosesin şəffaf, demokratik keçirilməsi üçün maksimum şəraitin yaradıldığına diqqət çəkilib. Çıxışlarda seçki prosesində kütləvi informasiya vasitələrinin rolu, eləcə də yerli və xarici müşahidəçilərin hüquq və vəzifələrinə dair məlumatlara yer verilib. Eyni zamanda seçki hüquqlarının pozulmasına görə nəzərdə tutulan qanunvericilik aktları və məsuliyyət növləri diqqətə çatdırılıb. Seçkilərə hazırlıq tam qanun tələblərinə uyğun olaraq tam hazır vəziyyətdədir. Gələcəkdə hər hansı bir negatif haldan rastlaşmamaq üçün biz seminar müşavirələrinin daha keyfiyyətli keçirilməsinə, məntəqə seçki komissiyası sədrlərinin peşəkarlığının daha da artırılmasına nəzər diqqəti artırmışıq ki, hər hansı bir negatif halla üzləşməyək. Seçkilərin daha yaxşı müşahidə olunması üçün kənardan Şəmkir rayonunda 11 seçki məntəqəsində və birisi qəsəbədə cəmisi dairə üzrə 12 seçki məntəqəsində web kameraların quraşdırılması nəzərdə tutulubdur.